Salam, hər vaxtınız xeyir olsun. ETV Xəbərin saat 20 buraxılışı ilə studiyada Nərmin Salmanovadır. Əvvəlcə bu saat olan əsas xəbər başlıqlarından birlikdə nəzər salaq. Prezident İlham Əliyev Xocalı rayonunun işğaldan azad olunmuş Çanaqçı və Sığnaq kəndlərində. Bugün dövlət başçısı Cəlilabad rayonunda da olub. Füzuli rayonuna da gedən Azərbaycan Prezidenti Əhməd Bəyli Füzuli-Şuşa avtomobil yolunun tikintisinə də baxış keçirib. Rəsmi Bakı mövqeyini ATƏT-də açıqladı. Azərbaycan, Qarabağın erməni sakinlərinin inteqrasiyasında qərarlıdır. Azərbaycanla həmsərhəd ərazidə ekoloji böhran təhlükəsi ilə bağlı Ermənistanın ətraf mühit nazirinə, beynəlxalq təşkilatlara məktublar ünvanlandı. Ermənistan qərbin qadağalarından yayınmaqda Rusiya üçün tranzit rolunu oynayır. Ukraynalı ekspert. Masallıda vağ quşlarının kütləvi tələf olması müşahidə edildi. Səbəbini ITV Xəbər araşdırdı. İranda papaq geyindiyinə görə tanınmış aktrisaya həbs cəzası verildi. İndi isə daha ətraflı. Prezident İlham Əliyev işğaldan azad edilmiş Çanaqçı və Sığnaq kəndlərində olub. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Prezident İlham Əliyev bugün Cəlilabad rayonunda da olub. Dövlət başçısı Cəlilabad Dövlət Peşə Təhsil Mərkəzinin açılışında iştirak edib. Bildirilib ki, hazırda Azərbaycanda 98 peşə təhsil müəssisəsi var. Son 3 ildə peşə qəbulu üzrə göstəricilər 30% artıb və keçən il tələbələrin sayı 19 min ötüb. Prezident Cəlilabad Dövlət Peşə Təhsil Mərkəzində yaradılan şəraitlə tanış olub. Ən müasir infrastruktur, maddi-texniki baza ilə təchiz olunan mərkəzin ərazisində 25 sinif otağı, 3 laboratoriya, 3 emalatxana, informatika kabineti, avtotəmir binası, maldarlıq ferması və müxtəlif peşələrə yerlənmək üçün tədris binaları mövcuddur. Bugün Füzuli rayonunda da olan Prezident İlham Əliyev 1-ci texniki dərəcəli Əhməd Bəyli Füzuli-Şuşa avtomobil yolunun Füzuli Beynəlxalq Hava Limanına qədər olan 27 kilometrlik hissəsinin tikintisi ilə tanış olub. Bildirilib ki, Əhməd Bəyli Füzuli-Şuşa avtomobil yolunun layihələndirilməsi və tikintisi sürətlə davam etdirilir. Hazırda mövcud olan yolun uzunluğu 101, yeni çəkilən yolun uzunluğu isə 81,7 kilometrdir. Yolun Tuğu dairəsindəki olan 48 kilometrlik hissəsi 6, 33,7 kilometrlik hissəsi isə 4 hərəkət zolağından ibarət olacaq. Yolun baxış keçirilən 27 kilometrlik hissəsində əsas infrastruktur işləri tam icra olunub. Ümumilikdə Əhməd Bəyli Füzuli Şuşa avtomobil yolunun tikintisinin 50% tamamlanıb. Yol boyu müxtəlif diametrli 137 su ötürücü boru, 30 yeraltı keçid, 8 körpü, 7 tunel və 9 ötürücü aşırım inşa edilib. Dövlət başçısına məlumat verilib ki, Azərbaycanda ilk dəfə olaraq aşırım qəliblərin üfüqi sürüşdürülməsi üsulu ilə betonlama işləri yerinə yetirilir. Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun təsdiq etdiyi 2023-cü ilin tədrisinin hazırlıq planına əsasən Xəzri dalğası taktiki təlimi keçirilir. Təlimə 1500 nəfər şəxsi heyət, hərbi dəniz qüvvələrinin döyüş təminat, dövlət sərhəd xidmətinin sahil mühafizəsinin gözətçi gəmiləri, hərbi hava qüvvələrinin helikopterləri, pilotsuz uçuş aparatları və quru qoşunlarının zirehli döyüş maşınları cəlb olunub. Təlimin məqsədi ərazi sularımızda yarana biləcək təhdid zamanı komandirlərin və qərargah zabitlərinin birgə fəaliyyətlərinin işlənməsi, eləcə də bölmələrin döyüşdə idarə olunması üzrə bilik və bacarıqlarının təkmilləşdirilməsidir. Azərbaycan ölkəmizin qanunvericiliyinə və konstitusiyasına uyğun olaraq erməni əsirli vətəndaşlarını öz siyasi, sosial və iqtisadi məkanına inteqrasiya etməkdə qətiyyətlidir. Bu barədə Azərbaycanın ATƏT yanındakı daimi nümayəndəsi səfir Rövşən Sadıqbəyli daimi şuranın iclasında Ermənistan Xarici İşlər Nazirliyinin rəhbərinə cavabında deyib. Səfir qeyd edib ki, hökumət onların reinteqrasiyası ilə bağlı məsələlərin müzakirəsi məqsədi ilə yerli erməni sakinlərlə dialoq üzrə xüsusi nümayəndə təyin edib. Xüsusi nümayəndənin Azərbaycanın Qarabağ bölgəsi ölkəsində yaşayan yerli ermənilərlə ilk görüşündən sonra erməni tərəfi adəti olmayan ilkin şərtlər irəli sürüb və Bakıda müzakirələrin növbəti mərhələsini əngəlləyib.
İkinci Qarabağ müharibəsindən öncə, müharibə dövründə və müharibədən sonra Gürcüstan Azərbaycanla strateji tərəfdaşlıq əlaqələrinə sadiqlik nümayiş etdirib. Qonşu ölkənin regional sülhün bərqərar olması istiqamətindəki səyləri rəsmi Bakı tərəfindən də yüksək qiymətləndirilir. Bəs görəsən, Gürcüstan Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması prosesinə hansı töhfəni verə bilər? Gürcüstanın 2-ci Qarabağ müharibəsindən dərhal sonra regionda sülhün bərqərar edilməsi məqsədi ilə irəli sürdüyü Cənubi Qafqaz dinc qonşuluq təşəbbüsü bu gün də aktuallığını qoruyur. Tbilisi tərəflər arasında sülh danışıqlarının aparılmasına vasitəçilik etməyə hazır olduğunu bəyan edir. Gürcüstan Başnaziri İrakli Qaribaşvili ölkə parlamentində sonuncu çıxışında rəsmi Tbilisinin İravan və Bakı arasında vasitəçiliyi davam etdirməyə hazır olduğunu bəyan edib. Gürcüstan parlamentinin vitse-spikeri Arçil Talakvadze bildirir ki, ümumiyyətlə rəsmi Bakı və Tbilisinin ortaq səyləri regionda sülhün bərqərar edilməsində müstəsna əhəmiyyətə malikdir. Bu əməkdaşlıq eyni zamanda Avropanın təhlükəsizliyinə və beynəlxalq təhlükəsizliyə öz töhfəsini verməkdədir. Cənab İrakli Qaribaşvili və cənab İlham Əliyevin rəhbərliyində bizim hakimiyyətlərimiz qlobal təhlükəsizliyə önəmli töhfələrin verilməsi üçün əllərindən gələni edirlər. Yalnız bizim region üçün deyil, həm də Avropa üçün böyük əhəmiyyətə malik ortaq layihələrimiz, gələcək planlarımız var. Gürcüstan tərəfinin sülh quruculuğu səylərinə, həmçinin Azərbaycanla əməkdaşlıq əlaqələrini genişləndirmək niyyətinə rəsmi Bakı tərəfindən də yüksək qiymət verilir. Bugün istər əsir girovlarla bağlı, mina xəritələri ilə bağlı məhz Gürcüstanın təklifləri Azərbaycan tərəfindən bəyənilmişdi və müvafiq addımlar atılmışdı. Əsas məsələ odur ki, regionda sülhün bərqərar olması ümumiyyətlə dünyada sülhün bərqərar olması deməkdir. Məlumdur ki, 44 günlük müharibə vaxtı da Gürcüstan Azərbaycanın ərazi bütövlüyünü dəstəklədi. Yəni biz bugün həm iqtisadi, həm siyasi, həm digər istiqamətlərdə bu addımlarımızı atırıq. Gürcüstan sülhün qorunması məqsədi ilə ənənəvi olaraq Ermənistan və Azərbaycan arasında balanslı siyasət yürütdüyünü bəyan edir. Bununla belə ölkə hakimiyyəti dəfələrlə Azərbaycanla əlaqələrin strateji tərəfdaşlıq, Ermənistanla isə qonşuluq mahiyyəti daşıdığını bəyan edib. Hər bir halda Tbilisinin mövqeyi Cənubi Qafqazda fərqli mövqelərin yaxınlaşdırılmasında vacib rol oynaya bilər. Səid Babazadə, Rəhim Talıbov, İctimai Televiziyanın Gürcüstan bürosu. Azərbaycan hökuməti Ermənistandan Naxçıvan Muxtar Respublikasından həmsərhəd bölgədə Arazdəyəndə iri metallurgiya zavodunun inşasının dayandırılmasını tələb edib. Belə ki, Azərbaycanın Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev tərəfindən Ermənistanın Ətraf Mühit Nazirinə və beynəlxalq təşkilatlara məktublar ünvanlanıb. Məktubda konvensiya üzrə müvafiq prosedurlara artıq başlandığı bildirilmişdir. Zavodun ətraf mühitə təsirin qiymətləndirilməsinin aparılmasını, onun Azərbaycan tərəfinə mümkün təsirlərinin öyrənilməsi tələbi qoyulmuşdur. Eyni zamanda bu proses öz həllini tapana qədər, yəni bu fəaliyyətin təsirləri müəyyən edilənə qədər və bu məsələ adekvat həll yolu müəyyən edilənə qədər bu zavodun dayandırılması tələbi də qarşı tərəf qarşısında qoyulmuşdur. Bir müddət də haqqında danışılan və çoxsaylı vədlərin verildiyi mövzu. Əvvəllər Fransanın Ermənistanı silah-sursatla təmin etməyə hazırlaşdığı deyilsə də, artıq texnika Ermənistana göndərilib. Bəs belə olan halda Azərbaycan hansı addım atmalıdır? Fransa rəsmən Ermənistanı silah-sursat eləcə də zirehli döyüş texnikası ilə təmin edir. Hətta bir müddət öncə Fransa istehsalı olan ZTR-lər İravana çatdırılmışdı. Ermənistan isə Fransa ilə hərbi müttəfiqliyi böyük imkanlar üçün pəncərə deyil, qapı kimi qiymətləndirir. Bütün hallarda Fransanın bu addımı Avropa İttifaqının müvafiq qərarlarına zidd olaraq dəyərləndirilməlidir. Ekspertlər belə deyir. Eləcə də Fransanın Ermənistanı hərbi texnika ilə təmin etməsi adi silahlar haqqında cinah sazişinin pozulması deməkdir. Eyni zamanda bu ölkənin həm də cinah dəyişdiyini sübuta yetirən faktor kimi də qiymətləndirilə bilər. Çünki bəlli olduğu kimi Ermənistana bugünə qədər ötürülən silahlar, o cümlədən İrandan ötürülən silahlar Rusiyaya verilib və həmin silahlardan xüsusilə də pilotsuz uçuş aparatlarından Ukrayna
Ukrayna'da hayata geçirilen emeliyatlar zamanı istifadə olunur. Eğer Ermenistan beynəlxalq səviyyədə hazırlanan hesabatlarda Rusiyanın sanksiyalardan yayılması üçün əsas məkanlardan biri hesab olunursa, Fransanın ötürdüyü silahların da Rusiya ordusunun əlinə keçəcəyi və Ukrayna'da deməli istifadə ediləcəyi ehtimalı var. Bu sözsüz ki, Ukraynanın narahatlığına səbəb olur. Çünki Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdür və Rusiya ilə çox sıx əlaqələri var. Bundan başqa Ermənistan Rusiya tərəfindən qərbdə əldə edə bilmədikləri bəzi məhsullara yiyələnmək üçün tranzit kimi də istifadə olunur. Bəzi çiplərin əldə olunması haqqında konkret məlumatlar var idi ki, bu yolla da Rusiya silah istehsalını artıra bilər. Azərbaycanın atacağı müvafiq addıma gəlincə ekspertlər sözü gedən texnikanın hardan daşınmasından, hansı ərazilərdən keçməsindən asılı olmayaraq, həmin ölkələrə tələblərin irəli sürülməsi eləcə də onlara hətta hava məkanının bağlanmasını təklif edir. Nərmin Kərim, Rizvan Əkbərli, İTV Xəbər. İslahatlar nəticəsində mediamızın biznes modelinə keçidi sürətləndi. Bunu Medianın İnkişaf Agentliyinin media subyektləri və jurnalistlərlə iş şöbəsinin müdiri Natiq Məmmədli Milli Mətbuatın 148 iliyinə həsr olunmuş konfransda deyib. Medianın İnkişaf Agentliyi Audiovizual Şura və Mətbuat Şurasının təşkilatçılığı ilə başlanan tədbirdə bir çox media nümayəndələri iştirak edib. Azərbaycanda bütün media subyektlərini əhatə edən ciddi islahatlar həyata keçirilir. Artıq bizim media, audiovizual media subyektləri istisna olmaqla vergi tətirləri tətbiq edilibdir. Onlar 3 il ərzində əlavə dəyər vergisindən sadələşdirilmiş və mənfəət vergisindən azad edilibdir. Və bu onun göstəricisidir ki, Azərbaycan dövləti mediamızın biznes modelinə keçidinin sürətləndirilməsi üçün maraqlıdır bu prosesdə və bu istiqamətdə addımlar. 10 il, 15 il bundan əvvəl danışmadığımız, bizim üçün yeni olan bir problemlərlə qarşı-qarşıya gəlirik. Məsələn, biz bugün danışırıq informasiya ekologiyasından, biz bugün danışırıq media manipulyasiyadan, biz bugün danışırıq informasiya müharibəsindən. Bütün bu problemlərlə bağlı fikir mübadilələrin aparılması, bununla bağlı dəyərli deməli, bizim ziyalılarımızın, jurnalist nəzəriyyətçilərimizin və eyni zamanda praktiklərimizin, media kapitanlarımızın fikirlərini bildirmələri olduqca əhəmiyyətlidir. Baş Prokurorluq Heydər Əliyev ili çərçivəsində Milli Mətbuat Günü münasibətilə tədbir təşkil edilib. Tədbirdə Baş Prokuror Kamran Əliyev, Medianın İnkişaf Agentliyinin, Mətbuat Şurasının vizual və rəqəmsal media qurumlarının rəhbərləri, jurnalistlər və digər qonaqlar iştirak edib. Çıxış edən Baş Prokuror Kamran Əliyev Milli Mətbuatımızın keçdiyi yoldan söz açıb. Qeyd edib ki, bugün ölkəmizdə dövlətçilik ənənələrinə bağlı və xalqımızın milli maraqlarını rəhbər tutan medianın inkişafı prioritet vəzifələrdəndir. Sonda Ulu Öndər Heydər Əliyevin 100 illik peşəkar milli teatrımızın 150 illik yubileyinə əlaqədar Sən elə bir zirvəsən, musiqili tarixi hissi nümayiş olunub. İyulun 25-dən uşaqların məktəbə qədər təhsil müəssisələrinə qəbuluna başlanılır. Valideynlər ilk olaraq 3w.bg.edu.az saytına daxil olaraq 2023-2024-cü tədris ili üçün müəssisələrə qəbulla bağlı elektron kabinet yaratmalıdırlar. Valideynlər bu dəfə də keçən il olduğu kimi 3 bağça seçə bilərlər, bu yaşayış yerindən asılı olmayaraq və seçdikləri məktəbə qədər təhsil müəssisəsində əgər boş yer olarsa müəyyən müvafiq yaş qrupuna uyğun olaraq, onların növbələri artıq minimum 5 gündən sonra sorğuya çevrilir. Bugün iş tapmaq niyə çətinləşib? Əmək bazarında hansı ixtisaslara ehtiyac var və yüksək əmək haqqı ilə harda işləmək mümkündür? Mövzunu əməkdaşımız Nərmin Malik qızı araşdırıb. Son iş yerim sığorta şirkətində olub. Hal-hazırda işsizəm. Artıq 10 aya yaxındır ki, işsizəm. Samirə Bayramova bugünə qədər bir neçə müəssisəyə müraciət edib CV-sini göndərsə də iş tapa bilmir. İndi onun kimi iş axtaranlar da az deyil. Mütəxəssislər isə deyir ki, bu iş yerlərinin az olması ilə yanaşı, iş axtaranların ixtisası ilə də bağlıdır. Hazırda əmək bazarında ən çox proqramçı, dizayner, mühasib, logistika mütəxəssisi və s. peşə sahiblərinə tələb var. Həmin işçilərə 1000-2000 manat əmək haqqı təklif olunsa da, bəzən onları tapmaq heç də asan olmur. Alternativ enerji mənbələri ilə bağlı ixtisaslardır ki,
bu istiqamətdə insanların daha da çox maarifləndirilməsinə ehtiyac duyulur. Digər istiqamət də bəzi yeni informasiya texnologiyaları ilə bağlıdır. Bu proqramlaşdırma dilləri, belə deyək də, günbəgün yeni dillər çıxır. Texnoloji inkişaf əmək bazarında ciddi dəyişikliklər yaradıb. Rəqəmsallaşma bir sıra peşələri sıradan çıxarır. Bəzi ixtisas sahiblərinə əvvəlki kimi tələb yoxdur. Bu isə onların iş tapmasını çətinləşdirir. Bu baxımdan gənclər işsizliklə üzləşməmək üçün dövrün və gələcəyin tələbinə uyğun peşələr seçməlidirlər. Bir sıra ixtisaslı fəhlə peşələri çatışmır Azərbaycanda. Bu elektrik işinə baxan deyək çilingərlərdir, elektrik və yaxud da belə deyək ki, montaj yüksək dəqiqlik təşkil edən o montaj quraşdırma işlərindədir. Digər götürəndə IT sahəsində, IT yəni internet texnologiyaları sahəsində tələbat artmaqda davam edir hələ ki. Bank maliyyə sektorunda, yəni bu da inkişaf edən bir sahədir. Əmlak bazarı ilə bağlı və s. Yəni perspektiv olaraq bunları görmək olar ki, bunlarda işçi qüvvəsinə tələbat azalmayacaq yaxın perspektivdə, artmaqda davam edəcək. Bazar tələblərinə uyğunlaşmayanların çıxış yolu isə ixtisas dəyişmək və ya yeni peşə hazırlığı kursu keçməkdir. Nümunə olaraq peşə yönümü, özə məşğulluq, işə düzətmə, əmək yarmarkaları, peşə hazırlıq kurslarını vurgulamaq olar. İlkin olaraq bütün müraciət edən vətəndaşlara peşə yönü məsləhət xidməti göstərilir, əmək bazarının tələbləri barədə məlumat verilir və işə düzətmədə dəstək göstərilir. Daha sonra heç bir peşə və ixtisası olmayan vətəndaşların peşə hazırlıq kurslarına cəlb olunur və peşə hazırlığı bitirdikdən sonra məşğulluğunun təmin olmasına dəstək göstərilir. Dövlət Məşğulluq Agentliyindən bildirdilər ki, bu ilin 6 ayında 47 minə yaxın şəxs işlə təmin olunub. 6113 nəfər peşə hazırlıq kurslarına cəlb edilib. Özünə məşğulluq proqramı çərçivəsində dəstək göstərilənlərin sayı isə 6791 nəfərdir. Nərmin Malikqızı, Emin Fərzəliyev, İTV Xəbər. İTV Xəbərə baxırsınız. Ötən gecə Rusiya qoşunları Ukraynaya 38 hava hücumu edib. Onlardan 18-i zərərsizləşdirilsə də, qanadlı raketlərdən və kamikadze dronlardan edilən hücumlar limanlara, infrastruktur obyektlərinə və yaşayış məntəqələrinə tuş gəlib. Ölən və xəsarət alanlar var. Bu gecədə Ukrayna üçün səssiz keçməyib. Rusiya silahlı qüvvələri ölkənin Nikolayev və Odessa şəhərlərinə 30-dan çox hava zərbəsi indirib. Yaşayış məntəqələrinə ziyan dəyib. Nikolayevə edilən hücum nəticəsində bir nəfər həyatını itirib, 18 nəfər yaralanıb. Odessaya atılan raketlərdən biri şəhər limanındakı yük infrastrukturunu və taxıl ehtiyatlarını məhv edib. Ukrayna prezidenti Vladimir Zelenskinin verdiyi məlumata görə, hadisə nəticəsində taxıl müqaviləsi çərçivəsində Çinə göndərilməsi nəzərdə tutulan 60 min ton taxıl yanıb. Bu terror aktı bir daha sübut edir ki, Rusiyanın tək hədəfi Ukrayna deyil, təkcə xalqımızın həyatı deyil. Bugün hücuma məruz qalan limanlarda təxminən 1 milyon tonluq ərzaq anbarı var. Oradakı yüklər Afrika və Asiya ölkələrinə çatdırılmalı idi. Hər dəfə belə hücumdan sonra biz dünyaya səslənirik. Ukraynanın hava qalxanı gücləndirilməlidir. Ukrayna da öz növbəsində Rusiyanın itkilərini açıqlayıb. Baş qərargahın verdiyi məlumata əsasən gün ərzində Rusiyanın 530 canlı qüvvəsi zərərsizləşdirilib. Beləliklə də Rusiya ordusunun itirdiyi canlı qüvvə sayı 240 min ötüb. Bundan əlavə Ukrayna qoşunları Amerika Birləşmiş Ştatlarının təhvil verdiyi kassi sursatlarından istifadə etməyə başlayıb. Bu sursatın böyük bir üstünlüyü var. Çox sayda canlı qüvvə və yüngül zirehli texnikanın cəmləşdiyi geniş əraziləri əhatə edə bilir. Bu mərmilərlə biz düşmənin qarşısını ala və piyadalarımızın irəliləməsinə kömək edə bilərik. Beləliklə də düşmənin irəliləməsinin qarşısı alınacaq və qoşunlarımız sərfəli mövqələri fəth edə biləcəklər. Rusiya tərəfi son vaxt kifayət qədər fəaldır. Onlar daim irəliləməyə, yeni mövqələr tutmağa çalışır, hücum üçün heç bir şansı əldən vermirlər. Bu arada Wagner Özəl Hərbi Təşkilatının döyüşçüləri Belarusda hərbi təlimlərə başlayıb. Belarus Müdafiə Nazirliyinin yaydığı görüntülərə görə Wagner qoşunları Polşa ilə sərhəddə yerləşən ərazilərdə Belarus xüsusi təyinatları ilə birgə təlim keçirlər. Dünya liderlərindən Ukraynaya yardımlar isə gəlməyə davam edir. Amerika Birləşmiş Ştatları 1,3 milyard dollar dəyərində yeni hərbi yardım paketini açıqlayıb.
Bu arada Ukraynanın Müdafiə Naziri də Qaradənizin şimal şərq hissəsini və Keç Yenikal boğazını gəmilər üçün bağladığı barədə bəyanat yayıb. Bəyanatda bildirilir ki, Rusiya bütün dünya üçün ümumbəşəri azad naviqasiya hüququnu növbəti dəfə pozaraq ərzaq təhlükəsizliyini qəsdən təhdid etməklə milyonlarla insanın ac qalmasına səbəb olur. Buna görə də Ukrayna tərəfi bu addım atmağa məcburdur. Amerika Birleşmiş Ştatları Hörmüz Boğazında artan gərginliyin fonunda bölgəyə əlavə hərbi gəmilər göndərmək niyyətindədir. İransa Hörmüz Boğazı ətrafında onu təhdid edə biləcək bir gücün olmadığını iddia edir. Daha ətraflı növbəti sürətdə. Amerika Birleşmiş Ştatları vəziyyəti izləmək və regionda navigasiya azadlığını qoruyub saxlamaq üçün F-35 və F-16 qırıcıları ilə birlikdə Thomas Havner hərbi gəmisini Hörmüz Boğazına göndərəcək. Pentagon bu barədə rəsmi açıqlama verib. Müttəfiqlərimizlə koordinasiya əsasında bölgədə mövcudluğumuzu artırmaq, boğazı və ətraf sulara nəzarət etmək imkanlarımızı artırır. Biz İranı bu su yolu ilə ticarətin sərbəst axınına təhlükə yaradan hərəkətləri dərhal dayandırmağa çağırırıq. Vaşinqton bölgədəki hərbi aktivliyini artırmaq qərarını İranın Birləşmiş Ştatlarının 2 neft tankerini ələ keçirmək cəhdindən sonra qəbul edib. Göndərilən qırıcıların su yolu ilə hərəkət edən gəmiləri havadan qoruması, hərbi gəmilərin isə Amerika Birləşmiş Ştatları ordusunun bölgədəki nəzarət qabiliyyətini artıracağı gözlənilir. Öz növbəsində mətbuata açıqlama verən İran Müdafiə Naziri Məhəmməd Rıza Aşdiyani heç kimin İslam Respublikasını təhdid etməyə imkan verməyəcəklərini bildirib. O, həmçinin İranın regional güc kimi beynəlxalq arenada istənilən dövlətlə ünsiyyətə hazır olduğunu vurğulayıb. İranda hicaba qadağa qaydalarının yenidən sərtləşdirilməsinin ilk qurbanlarından biri ölkənin tanınmış aktrisası Əfsanə Bayeqan olub. Aktrisa papaq taxdığına və hicab qanunu pozduğuna görə həbs edilib. O, film nümayişinə hicabsız çıxıb və sosial şəbəkələrdə fotolarını paylaşıb. Bayeqan 2 il müddətinə şərti azadlıqdan məhrum edilib. O, həmçinin psixi pozuntudan müalicəsi üçün hər həftə psixoloqa baş çəkməli və sağlamlıq vəziyyəti ilə bağlı arayış almalıdır. Aktrisa həmçinin özünün və ya başqasının telefonundan istifadə etmək də qadağan olub. Qeyd edək ki, o, məcburi hicab tələbinə görə öz sənətindən uzaqlaşdığını bəyan edib. Amerika Birləşmiş Ştatlarının Şimali Karolina ştatında Tornado Pfizer şirkətinin dərman istehsalı zavoduna ciddi ziyan vurub. Təbii fəlakət nəticəsində bir neçə yaşayış binası da zərər görüb. Böyük dövlətlər arası avtomobil magistralı bağlanıb. Tornado nəticəsində azı 4 nəfər xəsarət alıb, yaralılar xəstəxanaya yerləşdirilib. Braziliyanın Mato Grosso bölgəsində fermerlərin tətbiq etdiyi pestisid 100 milyonlarının ölümünə səbəb olub. Əkinçilik Müdafiə İnstitutu araşdırma nəticəsində 600-dən çox pətəyin içində arıların tələf olduğunu aşkarlayıb. Məlum olub ki, arıların kütləvi məhvinə səbəb pestisidin düzgün istifadə edilməməsi olub. Ekoloji problemlərin artması özünü fauna təmsilçilərinin əlverişsiz miqrasiyasında da göstərir. Ölkəmizdə adətən su bataqlıq ərazilərdə rast gəlinən vağ quşlarının ilk dəfə olaraq kütləvi halda fərqli yerlərdə məskən salmasına rast gəlinib. Əlverişsiz təbii şərait isə onların kütləvi tələf olmasına səbəb olub. Bataqlıq ərazilərdə yaşayan quşlar kütləvi halda ağaclarda yuva salıb. Bu hal Masalının Viləş kəndində qeyd alınıb. Kənd sakinləri vağ quşlarının burada yuva qurmasından təsadüf nəticəsində xəbər tutublar. 2 hektar ərazidəki palıd ağaclarının demək olar ki, hər birində orta hesabla ona yaxın quş yuva qurub, bala çıxarıb. Onlar üçün xarakterik olmayan şərait quşların kütləvi halda tələfatına səbəb olub. Bu quşların onlar üçün qeyri-ənənəvi olan yerlərdə məskən salması xüsusilə belə bala quşlar üçün təhlükəlidir. Çünki ağaclardakı yuvadan müvazinətini itirərək yerə düşən bu quşlar əksər halda ətrafda dolaşan vəhşi heyvanlar üçün yem olur. Dəniz və bataqlıq ərazilərdə həşərat və kiçik balıqlarla qidalanan vağların yaşayış məntəqələrinə yaxın ərazilərdə məskən salması nadir hal hesab olunur. Kənd sakinləri deyir ki, bu, çöl quşlarının su bataqlıq ərazilərdə yem bazasının tükənməsi və ya bala çıxarması üçün mümbit şəraitin məhdud olması ilə əlaqədardır. 2-3 ay ərzində bunlar burada məskunlaşdılar kütləvi sürətdə. Məskunlaşandan sonra biz də daimi burada olduğumuza görə müşahidə edirdik ki, bunlar burada yuva qurdular. Yuva qurdular, yumurta qoydular və bala çıxartdılar. Burada kütləviləşdi, yəni say çoxaldı.
Ağaclarda yuva quran vağlar ətrafdakı əkin sahələrində olan həşəratlarla qidalanır. Qeyd edək ki, Viləşkəndi Qızlağaç Milli Parkının bir neçə kilometrliyində yerləşir. Elə buna görə də çöl quşları asanlıqla bataqlıq ərazilərə doğru hərəkət edə bilirlər. 47 ildir burada yaşayırım, mən belə bir şey görməmişdim də bizim kətdə, bu cürlə kütləvi formada. Təxminən siz özünüz müşahidə edirsiniz də, hələ ağaclar 10-dan 15-dən yuxarı yuva var. 3000-4000 burada ağac var. Mütəxəssislər də vağ quşlarının yaşayış məntəqələrinə yaxın yerlərdə məskunlaşmasını bu ərazilərdə geniş yem bazasının olması ilə əlaqələndirirlər. Hazırda Masallının Viləş kəndindəki kiçik palıd meşəsində vağların 3 növü məskən salıb. Payız aylarında isə bu quşların əksəriyyəti digər ölkələrə miqrasiya edəcəklər. Rəhman Məlikov, Aysən Ələkbərova, İTV Xəbər, Masallı. Bakıya yanaşı bölgələrə də turistlərin axını nəzərə çarpacaq qədər artıb. Bəs turistlər görəsən harda? Bakıda qalmağa üstünlük verir ya bölgələrdə istirahət etməyə? Əməkdaşlarımız mövzunu araşdırmağa çalışıb. Təbiəti, yeməkləri həm də özünə məxsus şirniyyatları ilə məşhur olan Şəki istər yerli, istərsə də xarici turistlərin daha çox üst tutduğu bölgələrimizdəndir. Elə indi də bu qədim şəhərin mərkəzi küçələrində, tarixi məkanlarında hədiyyə və müxtəlif əl işləri satılan mağazalarda turistlərə rast gəlmək mümkündür. Bəs onları bölgənin turizm infrastrukturu qane edirmi? Turistlər paytaxta yoxsa bölgələrə üstünlük verir? Ən çox rayonda istirahət etməyə üstünlük verirəm. Çünki burada qiymətlər əl çatandır. Havası, təbiəti gözəldir. Buranın yeməkləri əladır və şəhər çox sakitdir. Səfərimizə Bakıdan başlamışıq. Hazırda bölgələri gəzir, gözəlliklərdən zövq alırıq. Bir daha gəlməyi düşünürük. İstirahətə gəldikdə Bakı gözəldir. Lakin rayonları sakitlikdir. Qiymətlər elə də baha deyil. Hava isə olduqca təmizdir. Bu baxımdan bölgələri gəzməyi sevirəm. Qonaqların dediyinə görə Şəkinin səfalı təbiəti ilə yanaşı, ləziz təamları da onları heyran edib. Üstəlik, buradakı müxtəlif dini abidələrə göstərilən diqqət və qayğı turistləri heyrətləndirdiyi qədər sevindirib də. İki gün Bakıda qaldıq. Gözəl paytaxtınız var. Sonra Şəkiyə gəldik. Şəkidəki Xan Sarayı bizi heyran elədi. İlk dəfədir gəlirik. Buradakı tolerant mühitdən çox məmnun qaldım. Bütün dinlərdən insanlara, onların ibadət ocaqlarına baş çəkirik və göstərilən diqqət, qayğı yüksək səviyyədədir. Bakı mənə canlı bir orqanizmi xatırlatdı. Burada isə hər tərəf dağlıqdır. Pəncərədən görünən dağların mənzərəsi unudulmazdır. Turistlər Şəkinin təbiəti və gözəlliyindən ağız dolusu danışsalar da onların razı qalmadığı məqamlar da olub. Dediklərinə görə tarixi abidələrin qarşısındakı məlumat lövhələrinin azlığı, bələdçilərin kifayət qədər olmaması və sanitar qovşaqların natəmizliyi onları narazı salıb. Xatırladaq ki, COVID-19 pandemiyasından sonra ilk dəfədir ki, Şəkiyə turist axını müşahidə olunur. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Şəki. İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.